İnsanlar evlenen zaman boşanacaklarını ya da bunun için böyle niyetle hiç vaxt evlenmirlər. Ama şad, xürrəm bir ömür bir yasta baş koymağla yaşamaq istəyir. Və bu istəyini də ən özəl gündə həyata keçirmək istəyir. Məsələn, xüsusi bir tarix seçirlər, ikisi 2-ci ay 2020-ci il. Ya da nə bilim, hələ bir də olacaq, ikisi 2-ci ay 2022-ci il yaşayıb gələcək. Sevgililər günü, ya da hansısa tərəfin ad günü, ya da nə bilim, xüsusi bayramlara. Yaxşı, bu insan üçün bir rituala çevrilir. Amma sonra gələcək həyatına nə təsiri var ki, insanlar bu qədər buna önəm verirlər. Yəni, ən bahalı xərclərə gedirlər. Həmin gün restoranlarda ceyran belinə qoyurlar qiymətləri və insanlar bu pulları olaraq xərcləyirlər. Niyə bu sevgimiz hardan gəlir? Azərbaycanda ən çox toylar avqust ayında olur. Dövlət Statistika Komitəsinin son 3 ilə olan məlumatlarına görə, bu ayda bağlanmış nikahların sayı digər aylara nisbətən daha çoxdur. Keçmişdə belə idi ki, məhsul yığılandan sonra, məhsul bayramlarından sonra artıq şənliklər toylara icazə verilirdi. Bu da düşürdü, artıq avqust ayında, sentyabr ayında həm havalar biraz sərinlənir, həm orada artıq ərzaq qıtlığı olmur. Son vaxtlar gənc cütlüklər toy tarixlərinin seçilməsinə xüsusi önəm verməyə başlayıb. Adətən doğum günləri, sevgililər günü və ya rəqəmləri enlik təşkil edən günlər özəl olaraq seçilir. Sentyabr, oktyabr, noyabr aylarında yaz fəslinə təsadüf edən aylar aprel, iyul, avqust aylarında toylar biraz zəif olur, amma qış fəslinə təsadüf edən aylarda, hansı ki yanvar, fevral aylarında ümumiyyətlə toylar həddindən ziyadə zəif olur. Bundan başqa bəzi insanların inancları da toy tarixlərinin seçilməsinə birbaşa təsir edən amillərdəndir. İnancla da bağlıdır. Sadəcə, əlbəttə, böyüklərin məsləhəti bizim üçün önəmlidir. Deyirlər ki, may ayında toy eləmək düzgün deyil, olmaz. Sizcə bu düzgündür? Mənim üçün fərqi yoxdur. Bir dənə bu Məhərrəm ayıdır, oruçluq ayıdır, məsələn, bu aylarda hə. Müsəlman toplumunda Məhərrəmli ayında olmaz da, məntiqlə Məhərrəmli ayında olmaz. Amma oruçluq ayında olmalıdır. Birinin cezalıma gecikir, birinin o biri qovumunun toy olur, bu biri toy olur. Ola bilər də, hər ayının bir vaxtı var. Ancaq mən o bilmirəm, may aydı, boş aydı. Ancaq son vaxtlar bu tendensiya dəyişir. Artıq insanlar əvvəlki kimi may ayında toy etməkdən çəkinmirlər. 4-5 il bundan əvvəl ayda olurdu, may ayında 2-dən 3-dən toy. Amma son 4-5 ildə artıq tələbat var. Yəni, may aylarında toyların sayı çoxalmağa başlayıb. Toyun zaman və məkan seçimi o qədər də önəmli deyil. Əsas doğru insanı seçib onunla evlənməkdir. Ailənin xoşbəxtliyi də məhz bundan asılıdır.